Ermənistan ordusunda biz baxsaq bugün casus ittihamları var və bu ittihamlara uyğun olaraq işdən çıxarılmaları görürük. Yəni, əslində Ermənistan ordusunda son zamanlar ardıcıl olaraq islahatların aparıldığını görürük. Ermənistan ordusu təmizlənir hakimiyyətin diliylə desək. Sizcə, niyə məhz indi bu formada həyata keçirilir Ermənistan ordusundakı islahatlar? Yəni, bu islahatlar nəyə xidmət edir? Hoş gördük. Əvvəlcə təşəkkür edirəm dəvətə görə. Burada Ermənistan ordusunda baş verən son proseslər, yəni casus ittihamı ilə həbslərin davam etdirilməsi, dırnaqarası təmizləmə işlərinin həyata keçirilməsi, Ermənistan hakimiyyətinin dili ilə desək, buna bu prosesə iki istiqamətdən baxmaq olar. Birinci istiqamət nədir? Əlbəttə 2018-ci ildə Nikol Paşinyan hakimiyyətə gəldikdən sonra, yəni Ermənistan hakimiyyətində ciddi siyasi dəyişikliklər baş verdikdən sonra birmənalı olaraq Ermənistan ordusunda, silahlı qüvvələrində ümumiyyətlə bir sıra təmizləmə işləri həyata keçirildi. Əvvəlcə yüksək çinli vəzifəli şəxslər müəyyən iqtisadi, maliyyə pozuntuları ittihamı ilə vəzifələrindən uzaqlaşdırıldılar və həbs olundular. İkinci mərhələ isə 2020-ci ildə Ermənistan ordusu 44 günlük müharibədə məğlub olduqdan sonra artıq yeni ittihamlar meydana çıxmağa başladı. Yəni Ermənistan prokurorluğu, hüquq mühafizə orqanlarının yeni ittihamları meydana çıxdı. Bu, xarici ölkə xüsusi xidmət orqanları ilə əməkdaşlıq edilməsinə dair ittihamlar idi. Təbii ki, bu ittihamların bir hissəsində də Azərbaycan xüsusi xidmət orqanlarına əməkdaşlıq, həmçinin Türkiyə xüsusi xidmət orqanlarına əməkdaşlıq məsələləri dururdu. Yəni, ittihamların bir hissəsi bununla bağlı. Amma son bir neçə həbsdə konkret olaraq hansı ölkəyə casusluq etməsinə dair açıqlama verilmir. Sadəcə olaraq casusluqda ittiham olunması bildirilir. Hesab edirəm ki, bu həbslərin əslində kökündə nə durur? Biz bilirik ki, Ermənistan bugün qərb istiqamətində, qərbə doğru müəyyən addımlar atmağa başlayıb, yəni qərblə inteqrasiya prosesini sürətləndirib. Bu proses siyasi və iqtisadi müstəvidə sürətlə davam edir. Amma hərbi müstəvidə bir sıra çətinliklər var. Bunun da əsas səbəbi isə Ermənistan ordusu yarandığı ilk gündən, yəni 1991-ci ildən başlayaraq Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvü olması, yəni Rusiya ilə Rusiyanın hərbi blokunda təmsil olunmasıdır. Və bu blokda təmsil olunmaqla Ermənistanın zabit heyətinin böyük hissəsi müxtəlif mərhələlərdə məhz bu blokun, yəni Rusiyanın müxtəlif hərbi məktəblərində təhsil alıblar. Bu və ya digər kurslarda iştirak ediblər. Hətta ali akademiyalarda təhsil alıblar. Və təbii ki, bu şəxslər, bu zabitlər bu və ya digər formada zamanında vaxtı ilə Rusiyanın xüsusi xidmət orqanları tərəfindən ya əməkdaşlığa cəlb olublar, ya da onlarda konkret olaraq bu ölkəyə, bu ölkənin hərbi qurumlarına rəğbət formalaşıb. Və həmin şəxslərin sıradan çıxarılması, həmin zabit heyətinin uzaqlaşdırılması, vəzifələrindən uzaqlaşdırılması və yaxud da zərərsizləşdirilməsi əsas Paşinyan hakimiyyətinin qarşısında duran əsas məsələlərdən biridir. Təbii ki, bu tapşırıq da əlbəttə ki, Amerikadan, Qərbdən, Fransadan gələn tapşırıqdır ki, ordu Rusiya meyilli, Rusiyaya bağlı olan, bu və ya digər formada bağlı olan şəxslərdən təmizlənməlidir. Mən hesab edirəm ki, məhz 2020-ci ildə 44 günlük müharibədə məğlubiyyəti əsas götürərək Ermənistanın siyasi hakimiyyəti casus ittihamları ilə, agent ittihamları ilə həmin şəxslərin həbsini, zərərsizləşdirilməsi prosesini daha da sürətləndirib. Biz görürük ki, artıq son vaxtlar Ermənistan ordusunda yüksək vəzifəyə təyin olunan şəxslərin bir çoxu məhz Paşinyan xətti ilə və yaxud da NATO-nun müəyyən kurslarında 2015-ci, 2014-cü ildən başlayaraq NATO-nun müxtəlif kurslarında iştirak edən şəxslərdir. Hesab edirəm ki, bu məsələnin bir tərəfidir. Digər tərəfi isə əlbəttə ki, Ermənistan
ordusunda dövlətə qarşı, Ermənistan dövlətinə qarşı qeyri-müəyyən belə deyək, fikrin formalaşmasıdır. Yəni zabitlər, hərbi qulluqçular öz dövlətlərinə qarşı, öz hakimiyyətlərinə qarşı, öz siyasi rəhbərliyinə qarşı böyük narazılıq içindədirlər, narazıdırlar və məhz bu narazılıq həmin şəxslərin zərərsizləşdirilməsi ilə uzaqlaşdırıla bilər, sıradan çıxarıla bilər. O zaman belə bir qeydnayətə gəlmək olar ki, Ermənistan ordusunda məhz indiki mərhələdə baş tutan bu islahatlar birbaşa Rusiyadan, Rusiyanın təsirindən, Rusiyanın adamlarından təmizləmə xarakteri daşıyır. Böyük əksəriyyəti, bəli, sizin dediyiniz kimindir. Hesab edirəm ki, Rusiyanın hərbi bloku Rusiyadan uzaqlaşmaq, Rusiya ilə bu istiqamətdə əlaqələrin kəsilməsinə yönəlib. Biz siyasi dairələrdə son vaxtlar səslənən fikirlərə də diqqət yetirsək, bu qənaətə gələ bilərik.